Ötən mövsüm ölkə üzrə 500 min ara ailəsindən 5 min ton bal tədarük olunub. Bu il istehsalın bir qədər də artacağı gözlənilir. Artıq mövsümün ilk məhsulunun tədarükünə, çiçək tozunun toplanmasına başlanılıb. Baldan dəfələrlə faydalı olan bu məhsul Ağcabədili arıçıların həm də əlavə qazanç mənbəyidir. Bal, mum, çiçək tozu, vələmum, arı südü, bal qaymağı, güləm kimi arı məhsullarının hər biri sağlamlıq üçün çox əhəmiyyətlidir. Arıçılar deyir ki, təbiətin bəxş etdiyi bu əvvəlsiz nemətlərin içərisində müalicəvi xüsusiyyətlərinə görə çiçək tozu digərlərinin daha üstündür. Bəs onda min bir dərdin dərmanı, tərkibi vitaminlərlə zəngin, ələxsus, ümumiyyətin gücləndirilməsində istifadə edilən çiçək tozu necə əldə olunur? Arıçılar çiçək tozu əldə etmək üçün arı pətəklərinin aşağısında xüsusi qablar yerləşdirirlər. Təbiətdən gələn arı öz ayağında gətirdiyi çiçək tozunu arı pətəyinə daxil olan zaman bu qablara salırlar və bununla da çiçək tozu əldə olunur. Bu məhsul isə həm bala qarışdırıb, həm də xam formada yemək mümkün olur. Çiçək tozu ildə bir dəfə yaz aylarında yığılır. Ağcabədinin Hacı Bədəlli kəndində arıçılıqla məşğul olan Rəfayət Musayev deyir ki, əvvəllər çiçək tozuna o qədər də maraq yox idi. Faydası haqqında məlumatların sayı artdıqca məhsula tələbat da çoxalıb. Çiçək tozu adətən mart ayından başlayır. Mart ayında çiçək tozu söyüddən gəlir. Söyüdün çiçək tozunun faydaları çoxdur. Söyüdün çiçək tozu aspirin əvəz eləyir. Soyuq dəymədə yaxşı effekti var. Ondan sonra gəlir aprel ayı. Aprel ayında tırpəkdən gəlir, sarı çiçəkdən, sonra qanqaldan gəlir. Bildiyimiz kimi qanqalın çiçək tozusu qaraciyərin dərmanıdır. Çiçək tozu əldə olandan sonra xüsusi aparatda qurudulur və bir il müddətində istifadə etmək mümkündür. 1 kilogramı alıcılara 50 manatdan 100 manata qədər təklif olunur. Tələbat olduğu üçün təcrübəli arıçı bu mövsüm ötən ilkindən 2 dəfə çox 200 kilogram çiçək tozu əldə etməyi planlaşdırır. Bunun üçün təsərrüfatlarındakı arı ailələrin sayını artıraraq 300-ə çatdırıb. Arı məhsullarının hamısı çox effektlidir, çox güclüdür. Adi mum güvəsindən istifadə olunur ki, mum güvəsinin ekstraktı ağciyər tənəffüs yollarını təmizləyir, immuniteti artırır. 300-ə yaxın xəstəliklərdə istifadə olunur mum güvəsinin ekstraktı. Propolis ilin hər vaxtı yığılır. Hazırda ölkə üzrə təsərrüfatlarda 500 mindən artıq arı ailəsi var. Hər il 5 min tondan artıq bal istehsal olunur. Həmçinin mövsüm ərzində 100 tona yaxın mum, 10 tondan artıq vələmum, 8 ton güləm və 400 kilogram çox arı südü əldə olunur. Arıçılar təsərrüfatlarının il ərzində 1 tondan çox çiçək tozu da toplayırlar. Pərviz İmranoğlu, Elgin Gəmbərov, Rəşidə Zülfüqarova, Tural Qurbanov, Xəbərlər.